Salam qızlar, hər vaxtınız xeyir. Az öncə sizlərə bildirdim ki, mən həm rekruting edirəm, həm də ki, təlimi izləyirəm. Bu iki işi eyni zamanda necə görürəm? Bir telefonda bunu sizlər üçün çəkib göndərəcəm. Baxın, hal-hazırda mən Instagramdayım, rekruting edirəm və necə təlimi izləyirəm? İndi baxaq. Buradan option-dan bu işarəyə toxunub çıxırsınız və daxil olursunuz təlimə. Mən təlimin linki qrupda olduğuna görə buradan linkə toxunuram. Düşünürsək ki, bu mənim üçün çox çox çətindir. Bunu mən etmirəm, amma digər iki qaydanı edəcəm. Mən dəvətlər edəcəm. Mən təlimi dinlədiyim üçün təlim açıqdır. Baxın, indi burada daxil oluram bu hissiyə. Açılır pəncərə. Yəni bu pəncərə ilə daxil olacağam. Baxın, görürsüz, proqramlar belə açıq şəkildə gəlir. Yuxarı hissələrində var hər biri. Bura YouTube-dur, WhatsApp-dır, Instagram-dır və s. Yəni mən hal-hazırda indi necə daxil olacağım? Baxın, bu YouTube işarəsinin üzərinə vurduqda görürsünüz, burada ekran görünümündə açılır, pəncərə görünümündə açılır. Bu şəkildə ekranlara bölüb, yəni hər iki işi görə bilərsiniz. Mən bunu seçəcəm, açılır pəncərə görünümündə. Baxın, aha, bu şəkildə seçdim, bunu hal-hazırda yuxarı çəkəcəm və daxil olacağım buradan yenə Instagrama. Aha. Və baxın, YouTube, vəsio, bu şəkildə görürsünüz, YouTube buradadır. Mən bunu istəsəm bu hissələrindən qısaldada bilirəm ki, qısa şəkildə olsun ki, mən rahat buradan işimi görə bilim. Bu şəkildə, məsəl üçün, daxil oluram hər hansı birinə, mənə uyğun kimlər varsa, məsəl üçün, daxil oluram. Baxın, bunu istədiyiniz zaman aşağı yuxarıda apara bilərsiniz. Bu hissəsini yuxarı hissəsinə tutub aşağı çəkə bilirsiniz. Buradan məsəl üçün takib atıram, buradan keçirəm, mesajımı göndərirəm və s. Yəni sizlər də bu şəkildə edə bilərsiniz. Belə qızlar. Tələr edəcəm, mən öyrənəcəm, təlimlərdə olacağam. Və belə, yəni siz, mən burdan təlimin səsini açmıram. Çünki təlimin səsini açsam, mənim səsim başa düşülməyəcəkdir. Siz bu şəkildə edə bilərsiniz. İstəsəz Instagramda yox, digər sosial şəbəkələrdən də rekrutinginizi edə bilərsiniz. Mən ən çox Instagramda aktiv olduğum üçün buranı seçib göstərdim. Hansı, belə deyim ki, sosial şəbəkəni istəsəz, siz bu şəkildə 2-3, belə deyim ki, pəncərə şəklində edə bilərsiniz. Ümid edirəm ki, sizlərə faydalı olar.